Hey, girl. The city of the dead. Oh, shit, man. Oh, shit! Holy shit! What is that? One of those things got it! Ellis! Ellis! Oh, man. Don't worry, you'll be fine. Let's get you back on your feet. What the hell is that noise? Shit, this ain't gonna be good! Kanala abunə olmağı və bildirişləri açmağı unutma. Tamamilə yeni xəritə, Left 4-də görmədiyiniz xəritə. Dedim, burada kontrol zat da var, yəni əyilməyə də. Şey. Bilmirəm. Var. Hə. Orada gəldi ki, kontrolu bas əylmək üçün. Ciddi sən? Bilirsiniz də, katanadır, baltadır. Bunlar mənimdir. Əl vurmur. Ciddi siz əməli başda əylmək də var. Gözdə görürüm. Kontrol bas. Gözdə, gözdə samolyot aşıb. Sənin. O, tema. Titan gel, salamlama elə, sən gəlmişsən bugün bizə. Bəli, bəli, hamınızın axşamı xeyir olsun. Qarşınızda neçə aydı gözlədiyiniz məşhur şəxs, Advertisement Elim Qarpızdanı. Məşhur şəxs səsini artırsa çox əla olar. Gözlüyünə getməyin, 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 xəritə haqqında bir məlumat verim çüçüt. Xəritədir. Hə, deməli məşhur TT qayıtdı. Təşəkkür edirik TT-yə bizim üçün vaxt tapdığına görə biznesmen. Və Left 4 Dead 2 10 euro həmişəki kimi Left 4, amma qeyri-adi Left 4 yeni təzə 2020-ci ildə çıxmış Çernobil xəritəsi ilə və deyirlər çox maraqlı şeylər var. Elə maraqlı şeylər. Tutdum ki, vurur mən arxadan. Təzə şeylərdən biri əyilməkdir. Kontrol vurub əyilmək olur. Haa, babacım Çernobil keçirir, heç bir şey. Bu xəritəni keçməmiş, oynamamış, videosuna baxmamış. Haa, dün ki, sənsən, imanı vuran. Haa, bilirəm. Amma hələ öyrəşməmişəm oynamağa. Hələ öyrəşməmişəm oynamağa, brat. Bəlkə qaydaq güllə götürək, mən elə eləyəcəm elə. Ətağa, bax, buranın yolunu bilmirəm, bax, təsadüfi gedirəm. Mən nitigər. Şotum vermişəm, gəl. Ağzına soxma, da mikrofon nə olar ki, çıxar mikrofon ağzından. Aa, vurma məni, canımı sən aparırsam. Çıxar mikrofon ağzından, eşitmə olmur. Dümsüyə bax, canımı sən aparsan, hə, arxanda bir götürün ağzını. Hə, kişi ol, hə, belə durun. Amma ki, yoxdur, hə, yaxın silah məndə, yəni, yaxın vurmağa. Get də. Hə, bu arada əvəz adlı izləyicimə burdan salamlar, yəqin ki, videonu izləyir. İzləyirsənsə salam, ötərsən. Tutu bunu. Necə ilə bunu vuramırsan? Amma ki, mənim arada gözüm bulanır, sizdə olur o. Hə, məndə də bulanır. Ay, radiyasiyadır, bəlkə ona görə. Hə, radiyasiya, radiyasiyanın səsini də işitim, böyle xrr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 r
yanına get. Aa, bildim. Qoçqaların yanına getməyin. Dəmirdə axı. Dəmirdən də radiasiya verir. Mən tutdum. Ta keçib deyərdin. Salansızsınız ba. Amma radiasiya biz deyilik. Radiasiya canını salır. Amma orada da yol. Sən niyə vurursan lom? Vurma. Vay bu lom, vay bu da. Sumo, sumo bilet. Ataqay maraqlı xəritədir, mən sadə deyirəm. Bu şeylə can vurazmı?
Təbii ki bu tıpran şey olacaq. Topuş! Topuş da getdi. On qaçmağını görə. Abi, cadı var, təmin. Qız ağlayır. Oo, ağlayan qız. Dəyməyin ona. Dəyməyin. Ağlayan qız deyəsən, amma mən buna burada... Ölüm, mənim canımı siz daha çox azaldırsınız, nəinki onlar. No, bax, elə... Hə, yaxşı edirik. Səni sevdim. Sağ kök göstərmək lazımdır olsa. Magazin kötümə boşaldı. No, bax. Ay, qabağıma sən keçdin lan, mən nə var? Darıxmışdım ya daha bundan. Əlindəki avtomatı lüləyini soxaram ha. Beynimi çöndərməm. O kimdir orada? O. Aa, jockey. Cındıra bax ya. Cındıra bax ya, arxadan tullanır. Black Gramilla gəldi, indi yox oldu. Ay, mən də qoydum. Girəm mağa. Ay, qoydum ha. Ay, gözlü. Tete güllələmə əvəzində baxır, heç çox sağ ol Tete. Amma gülləsi qurtarmış. Mən də salıb sən ol aşağı. Sən üzvürmə. Mən hansı kötü nə baş verir? Zeyli gözün canını sağaldım. Gəl, şotumu vermişəm. Deyim də yola. Yəliçsiz. Düşündə. Amma məndə xırt-xırt eləyir. Harada? Hadi düşün suya. Ciddi sənə. Dedim, dəmirə yaxınlaşım bir dənə görə hər yerdə işləyir. Bizə də gecə bura. Bilmirəm. Amma biz burada suyun içində, basenin içində üzürük. Bax, mən indi dəmirə yaxınlaşmışam. Ay, bir dənə tək qaldı. Mən yanındayam, tək qalan deyirsən. Of. Nə bax. Seksi. Deyən kim gör, kim gəldi. Tanka bax. Amma ki, balacalanıb yoxsa mailə gəlir. Kim mağa girdi? Amma ki, bu balacalanıb yoxsa mailə gəlir. Sənə balacalandı. Radiasiya balacalandırır. Uy bülə. Amma gücü qalıb. Vurma. Amma gücü qalıb öz yerindədir. Canıma bax, oturdu ağzım. Oturdu. Aa, hə baxıram canını gördüm. Oturdu. Oturmaq da sözdür mü? Aşağı düşməli deyəsən. Uşaqlar. Gəl. Hə, gəl şotu vermiş. Hadi. Ha, vəbşim, xəritənin hekayəsi var imiş. Deməli biz güya sağ qalmağa gedirik. Yəni təhlükəsiz yerə gedirdik güya. Və bizi samolyotu yolda nəsə vurur, salır. Bizim samolyotu. Drama. Drama, brat. Ən maraqlısı bilsən nədir? Sən treylərə baxmamsan, brat. Gəlin biraz havamızı dəyişək, radiyyət. Ətisirində videodan ne? Əvvəl treyleri qoyacam. Treylərə baxsınlar, izləyicilər, maraqlı olsun. Gəl. Ha, burdadır. Yox, ha. Vurma. Yox, vurma, gömür mənə bax. Qoy sən tutsun, qoy sən tutsun. Ha, o kimdir? Kim tutsun məni? Mən. Gözlə nəsə var burada? Yənmədi. Canını azıza, bu nədir? Nəsə tapdı? Drabaş var burada. Uy bilə, bura bir bomba gedər, bura bir bomba gedər. Molotov var. Molotov yox, molotov sağlam, molotov lazımdır. Ay, at aşağı. Gülləm qutardı. Ay, gəldim. Ah, gülləm qutarıb, hiç xəbərim yox. Oradan xilə silah var, götür. Ay, nəyinə o silahı? Ay, vurmayın məni vurmayın çox. Amma ki, mən qabaqdayam. Bax. Hə, mən qabaqdayam, mən heç eləmədim. Gəl. Bura sürəti qaçmaq yerdir. Ay, gözlə qoy, güllə götürürüm. Ay, gözlə silah götürürüm, gözlə. Olsun yol burdan deyil, soxma. Hə? Getdi. Oldan, o məncə oradan da, aşağıdan da, ha. Ay, siz haradasınız? Düz çatdıq, ha, şu, qutardıq birini. Ha? Ciddi sən? Qapı döyülür. Nədir? Qapı döyülür. Ey, yox səndə. Burada hələ bu var, bunu çəkmək lazımdır. İşıq dolduram, hə? Deyirəm də qapı açılacaq. Qutu. Ay bilə. Səndən gəl. Qapı açsan kim girib qaçsın. Hava oldu.
Acaz ora benzepila var, qoy benzepila götürüm. Oha. Oha. Qapı da açılmı. Sən öl düzləyirdin Septin, lazım idi molotova saxlamaq. Amma tədbirli adamam mən, təbii ki deyicim lazım idi. Allah olsun. Hardan gəldiniz? Amma qoy yazığı niyə pis itirdi zə, getdi küncə çırpdı özünü. Ə məni niyə vurursan, ay Allah. Amma xahiş edirəm, kömək eləmə mənə. Ay qüstü üstümə kimsə. Giram nə girək? Mən idim. Qapı açıldı, getdik. Orada öptüm tomuzu atın. Amma hər şey rus dilində eləyiblər, əməli başdı. Örtün qapıyı, roş eləcək qutar. Amma örtmək olmur, yuxarı qal. Örtmək... Ay bilə, jokey gözləyir yuxarıda. Abi bu nədir? Yuxarıda jokey gözləyirmiş. Ay bu nə var, bunlar? Yuxarı çıxın, yuxarı. Bəylər, bir şey demişsiniz, sona gəlməmiş yələ. Məndə dondu çıxmır. Donmadı, sən çıxamışsan burası. Babasil olub oyuncu. Məsə maraqlı oyun gedir ha. Sən öl. Amma görmədiyimiz xəritədir, nə gözdürsən. Amma yerləkin götürəni söymüşəm. Söy. Nə? Ay səni. Ənə pis adam sən. Çək ona düşürəm, ben burada xəbəriniz var. Amma ay da Rochelle öldü. Rochelle öldü. Nə oldu o? Davar. Uy bilə. Səskin şotunuzu gördüm. Uy bülə. Valla bunlar nə ağzınızı içindir? Dedim, bura xanaya dönüşdü, xana. Get, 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 düz deyilsin, get, davay. Qoy yansın, qutarsın ora. Amıq yerdə yanan güllər. Növbə ilə bir-bir zəhmət olmasa bir-bir hamıya çatacaq. Ay bülə, yenə gəldilər. Belə yerdə lazımdır, vay yaxın döyüş. Qoy, Bülə, bülə qardır. Yenə mən tutdu, komi. Ətağa, həmişə məni tuturlar, həmişə mən hangırırdım. İndi bunu tuturlar. Qonaqları tuturlar bizə. Qonaqları xoş qarşılır. Xoş qarşılırlar. Söyrən kimi qoyursan. Nəma, yenə mən vuruyor. Aya, qıraqdayam, vurmuram səni mən. Magdı məni vuran, Mag məni niyə vursan? Qəsd eləməm, düz zombi yandasan. Amma ki, yanında olacam da zombini, ki öldürüm. Yenə yaxşı tapancağın görürlər sonsuzdur. Oy bilə, oy bilə. Arxadan da gəllərək bunlar. Təzəcə çinmişdim. Amma ki, qoruyun, qoruyun, ay, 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 təcavüz elədilər. Mən nixti. Şotunu vermişəm, gəl, gəl. Qaqa, içimdə healer, mən sağaldım. Öl. Tabi, şey, bıçağı... Amma ki, şey... Sprişi verdi amaqa. Şprişi. Şprişi. Gəl, gəl. Öpürəm. Sağ düymə ilə verir. Həqiqətən. Şpriş də yox, sağ atdı mənəm əlləcə. Amma Rochelle, qabaqda Rochelle çıxar. Vızıb şıx. Amma Rochelle də Rochelle girə götürək. Amma əməlli başdı bu şey deyib, təməlli başlayıblər buranı. Detallarına kim işləyib? Ay bilə, bu niyə bu çıxardan çıxdı? Detallarına kim işləyiblər? Yazılar zaad, nə biləm, hamısı. Əsl Çernobil, olmamışam düzdür. Əsl Pripyat, Çernobil nə idi amıq? Elə Pripyat, elə Çernobildədir. Amma o tərəfdə zon olaraq, amma şəhər olaraq Çernobil. Ay bilə, məni bu tut verən... Bax, dedi ki, soğuk içində yalan danışma, mən sən... Ay bilə, nəsə... Dilko, mənim qatı düşmənim, qatı düşmənim. Jokeyni kabota zapırıqmı? Də, nə, Dilko hanı? İncənə mənə sağaltmışdı. Ayyalı, qaçmaq istəyənə bax, ayyalı. Tətə incənə mənə sağaltmışdı, yenə öldüm. Dümsü işləm də, sən... Ah, yetim, bura baxın, görün nə var burada. Tutda, öldürmək istəyir. Heşnə, boş verin. Boş verin. Ağlayan qız. Hanı? Boşun. Ağ, mənə... Ağzımızın içində də o üzdə. Getməyə oyun, nə olur. Hanı? Hanı? İşqlığa keçirdin. Hanı? Hanı? Kəsirdin işıqları. İşıqları lazımdır, burası canına getmə. Hanı? Sol tərəfdə neyinsən? Birdən qarxı vurub eləyərsin. Vurmaq istəyirdim, əksin. Səbdən, tursiqinə baxma bir də ona, gəl çıxaq gedək. Amma qəşə paltar geyindirmişəm ona, gözdə. Yox. Səbdən lan vurursa, sən mənim canımı... Onlardan çox siz salırsınız aşağı. Bən nəyə durmuşuq burada? Mənim xəpəm yoxdur. Kustu kimsə üstümə. Bəs nə durmuşuq?
Amma bomba çıxdı. Aa, bu yaşıl poxu çoxdan da götürmürdüm mən. Oo, onu atırsam məndə də molotov. Romantika. Всё да. Да, я только что стрелял. Мразь. Тапанца. Оружие лазмное, махи лазмное. Бля. Ай, да мен да цыхрам дюс кусмагын. Хэ, чөмели. Чөмелирам, чөмелирам. Гэлдим, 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 гэлдим. Ай, жан, жан. Ай, бля, жаным йоқ. Aa, tapdım can. Mənə can verə, canı öldürəm. Qəlatində elə, özümə tapmışam bu. Amma yıxılıram sən, geriyəm bilirəm. 23, öldürəm bu dəqiqə, öləcəm bu dəqiqə. Amma molotov var, molotov, götürdüm, poxu götürdüm. Arxandayım, dom. Ay, gözlə. Ay, bilya, kömə elədiyim idi, kömə elədiyim idi. Ay, öləcəm, tam öləcəm, 6. 5 qal, doldur məni, doldur məni. Ay, mən yox, mən yox. Ay, öldü. Mən yox, mən yox. Çap saldım. Ay, bir dəqiqə, mən özüm ölmüşəm. Ay, 2%, tez elə, tez elə. Ay, qələtində elə özümü savaldıram. Yabıram, septim, yabıram, yabıram. Özümdə can yoxdur, septimi savaldıram. Öpürəm, öpürəm, sən fədakar canlı... Sən fədakar götünə quzu kəsərəm şey. Bir dənə şey elə də. Gəlsiz. A, spirişi ver maqa da öləcə bir dəqiqə. Tüpürən. Maq dedə, aha, aha. Maq. Hay can. Oh, çox sağ ol. Çox götür. Adrenalin. A, bu üçün eləmir axı, bu, öləcəm serumla. Ha, can var, gəl verim, gəl, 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 sağaldım sən, gəl. Borcları qaytarmaq vaxtıdır, gəl. Dur, arxandayım, arxandayım, arxandayım. Amma kroşiyə soxub özünün bilə yanma. Hə, yox, dostlar belə olur bax. Hə, vurdu, hə, qoyma. Hə, dur, s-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 
Sağ ol. Amma bir şey demişsə, mən xeyli əylənməmişdim Half-Life 4-dən son vaxtlar belə. Yetim, Chernobyl xoşuma gəldi, pis deyil. Sən öl, çox... Kontrol teması xoşuma gəldi. Nə? Kontrolda əylmək. Amma kələ... Abli! Ha, əylmək üçün hələ lazım olan vəziyyət görməmişəm mən burada oyunda. Yəqin daha dəqiq vurur da əyləndə. Ayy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 y
Aha, burada nəsə 28-ci güllə. Sənin var yoxunu. Ay mən onu oy bilə, oy bilə, yandım ana. Ay məni vurursunuz ya siz eləcə. Siz nə tümsüyordun? Ay mən küncdəydim, mən yirdilər. İstim qusmaqdım, mən heç nə görmürəm. Ay demə soxan mənə soxursan arada. Ay o zor belədir bura. Amma qabaqda amma qabaqda anomaliya var. Sən öl. Ay bilə. Mak, gəl bura. Hədə vuran məni. Amma bu anomaliyadır da mən bildiyimə görə. Ora getmə. Ay yuxarıdan nədir axırı? Sən ona anomaliya yox, ay anomaliya deyilmiş. Nəymiş o? Partladı sən onu nə idi? Çox lan qutadı. Amma ko nə idi belə? Yuxarı çıxmalıyıq deyəsən. Amma burda pox. Məni qormazlar axı sizin yaraşıq. Təhkiz can. Ay belədir ki, hardan çıxırsınız deyə qarışqa kimi. Ay bilə söməni mən yoxam, mən öldüm. Məni jok yapardı. Ay jokey. Çox sağ olun. Dəyməz bura. 7 xp-m qaldı, 7 xp-m qaldı. Qaçsın, yandıram buraları. Buraları. Amma niyə eyni vaxtda atdıq molotov? Ay, oyun FPS-ə düşdü. Amma ha, oyun dondu əməlli. Qrafik deyil, qrafikin belə normal var da ona görə. Normal qrafika var. Təbii ki, amma kobud zombi vardı bir. Amma getmədi. Ba. Amma o şeydi, xəritə yenilənir ona görə elə olur. Təzə sahə. Amma xəritə çox böyükdür. Mənə vurmayın olsun, canım yoxdur. Qaqa, mənim 5% canım qaldı. Ən çox can sevdim də indi. Həssən. Amma qrafda qaldı. Məndə idi, jokey mənə aparan açdı.
Amma mən qıraqda duram ki sizi öldürsünlər. Bu güllə də yoxdur. Zəhnizə qıraqda dura-dura bütün bir dəfə can istifadə eləmişəm. Hamısını paylamışam. Öpürəm də brat. Növbəti can sənin onda. Ağrəş səmiz yoxdur. Sən öl. Öllüt gəlmişi. Ay vəsio 4 HP-m qaldı. Aa, ay bir şey elə. Ay, cəhdiniz. Amma mən də böyürsdə qaldım. Mak. Ay mak. Acızdı, acızdı, gör mənə çaldı bilərəmmi hamıyı? Oturdular da ağzı. Ay təpikləməyin dostlarım. Teten qaldır birinci. Teten qaldır. Ay mən dilgəm apardım söz söz. Getdik. 2% canlı dilgəm apardım. Amma çox pis yerdəsən, xilas eləyə bilmədim səni. Arxamdan niyə vurursunuz? Zaman zombi. Amma mən sizi heç görmürəm. Götür satıb gedin. Ay bilə kim patlatdı onu mənim üstümə? Zombi. Ha zombi ha? Biz olma, zombi patladı. Keçən dəfə babaş. Ə mən tənədə. Babaş qırışır keçən dəfə. Deyir, "Hə, məni nə vursan?" Deyirəm, "Amma kim?" Deyir, "Zombi." Zombi ilə danışır amma deyir. Yadıma düşdü sən. Məndən dərdin nədir? Amma biz yenə quru quruq deyəsən. Ox, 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 ox. Ayda. Yoxdur tapancalar. Bu nədir yerdə? Amma o işığı doldurmaq üçün şeydir, aşağıdakı məsələni. Gəlin, tez-tez. Tonk! Uyda! Oh my god! Var e video. Oh my god! Wow! Oh my god! Ə, mən vursuz götürməyəm. Pardon, mən idim, pardon. Ə, pardon, mən idim. O sonuncu mən vurdum. O da sən. Ah! Ah! Ha, mən tutdum, mən. Amınızda qoyaram. No boy, yenə töşürə. Mən keçürəm. Nə qədər? Ha, bir-birinizi qırmayın. Qaçın, qaçın. Ha, bir-birinizi qırmayın, ha. Oyunçu tövsərə max. Otardıflar sən elə bir. Qapın dörtmü oldu? Burada məni gözlədi. Bir də mən burada gizlənmişəm. Ay bilə. Ha, dostu mən apardı, öldüm, ha, boğdu. Əb boğdu. Bu dilqəmlə mənim şey hesablarım var. Mən hara atıram? Aa, bu şapalaqlıdır məni. Aa, qulağımın dibindən şapalaq vurur. Aa. Cundura bax. Ay, siz yuxarıda. Ay, gözüm qaraldı. Aa, ay, borçlarım yadıma düşdü. Ay, belə öləcəm mən indi. Ay, məni qoruyun da, məni qorurlar. Ay, belə. Mən öldüm, mən öldüm, mən öldüm, mən öldüm, mən öldüm, qaldırın. Ay, biləm. Amma ko kimdir orada? Niyə? Mən çıxmıram pilləkəndən. Deməli, sən niyə pilləkəndən çıxmaq? Ay, sağalt məni, qoru. Bura. Tetə burada olduğu vaxt da səni heç kimə vura bilmir. Ay, belə qolu tərəf uçdu, gördün onu. Gözlə, gəl bura, sağaldım. Ay, gözlə, mağ gəlsən, sağaltdım, öpürəm. Sağaldım. Rachel Evoşum. Ay, ucanı at da, Mark. A, burada var bir dənə, burada var. Harda? Qoy götürüm. Mənə burada. İki dənə var özü aptekaya, götürüm. Bir də mən, aa, PUBG-dəki tava. Tava olsa çoxdan var. Amma, şeydə, amma bunu bir dənə götür, gör nə olur, Mark. Yox, götürməyəcəm. Götür, da onu. Yaxşı, tapancanı istəyirəm, dinə tapancanı istəyirəm, da ala. Tapancanı istəyirəm, da, ay sal. Ala tapancanı. Öpürəm, gəl. Yəni, tava ilə gəlsin. Sıç qutar da ki, ay, mən istəyirəm şey, tapancanı. Dedim, nə dedim, tapanca istəyirəm. Yəni, oy, bir də götürür, görək nə olacaq. Maraqlı şey olacaq. Amma bayaq vermədim də, tapanca istədim, vermədim. Ədət çünki bilmərtə vermək lazımdır, uzadırdın sən. Tapanca, tapanca. Məni vur, məni buranı söydüm, bax, məni buranı söydüm. Ay, bələ, tetəndə... Ay, canlı onlar saldı. Dillətdilər. Rochelle də dillətdilər. Ayda, Rochelle getdi. Ay, taparıq, burada ev var onsuz da yaxınlarda çıxmalı. Ay, hər tərəfdən gəlirlər, iyə. Yedim, əlif güllə atın, onda bəlkə biraz normal. Nədən qoruyun? Bax, qoruyun deyəndə fütörün hərəsi bir yerdə öldü. Qoruyun deyəndə tətə gülləliyirik. Davay.
Amma gülləni havaya atıram, nəyə atıram? Aş süzənəndə bunlar nədilər? Ya mən nubam. Ay bax, bəlkə vaxtın orada çinindəki boşaldasan biz istifadə edək. Ki dilgə məni tutdu. Hə, canlanma. Nəsə baxırsan? Ay bil ya. Keçən dəfə burada ölmüşdü elə. Ə, gəl, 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 Mark, boş ver onu. Keçən dəfə onun arxasıca qaçdı, top oldu. Burada ölməmişik. Burada ölmüşdü. Aa, bir dənə tapanca var. Yol oradandır. Amma burada ölmüşdük. Aa, yol burdadır. Ay bilə! Hunter! Bilə, oy, oğlana vaddi vijeynə, tutmur. Hə, mən yedir, tuta tutmur. Hə, sən kömək eləyir, bax. Sən Roşel dirildin. Bir dəqiqə, mən? Hay, çözün Roşel dirildin. Amma mən cənaz oradan gəldi, mi? Ona tər çıxmadı oradan. Mən bundan Roşeli şey elə bilərəm, hələ. Ay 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 ay, on yerə qoy Mag, on yerə qoy. Niyə, nə var yerə qoy, yanan güllələr qoy. Tete götünə soxur, hə? Biz isə istifadə edirik. Yetim, mən də elə bilirəm şeydi, dafalın içində bir şeydi, sən əvəzini götür deməyi. Ad nədir onun? Apteçkanın əvəzini götür deməyi. Bələ. Lomsan da, nə var? Mən bilmirdim ha. Amma SSR-nin bayrağını görürəm, deməli yaxınlaşırıq finişə. Ha yox, biz bayaq burada öldük də elə. Ha da. Keçən dəfə oyunda 2 dənə bit var idi, indi bizdə yox. Sən 60 gülləriniz var, bizə dənə vurun, yanır onsuda. Vurma, vurma, bax xahiş edirəm. Mən səhv yerdə qoydum ya onu, ay səhvdim. Sən mənə dedin qoy, mən səhv yerdə qoy. Sakitcə. Ay bilə, ay bilə, ay təzə çinmişdim, ay yenə şey elədilər mən, ay bilə, gözlə, gözlə qoy təmizlənsin, gözümü görür, gözüm görmür, ay gözüm görmür. Qaçın, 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 çox gəlir, qaçın, qaçın, qaçın. Hara gedirik? Qaçın, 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 Allah haqqı, üzü düz O, özü yolumuzu düzdü da, sağı sol yoxdur öldürməliyik. Aa, tapancam itdi. Burda, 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 qıraqda. Hanı? Ağlanma, burdadılar. Ha, şükür. Bir dənə əzulmuyum, bir dənə əzulmuyum. Amma, yo, yo, uy bilə. Işıq keçirin, işıq keçirin. Mən ışığı keçirin, öldüm mən. Amma, məndə seksi paltar giyinib, o, videoda baxarsın. Hoppa, zoraqlarını kəsəm. Hansı daldı bu yerləkdə, sən canım. Amma, mən bilmədim, yaxınlaşdım. Hə, bilmədin sən, dalba yoxsan. Mənə yenə vuruyor, ay Mox, sən nə adam sənə? Sən nə yaman adam sənə, sən nəymişsən, Mox? Bizlə dalı eləyik. Dalı eləyik, gülləni bizə səhər. Hə, qabağa cumba da, tutu. Hə, düz, birbirinizi günahlandırın. Hamımız nubuq, hamımız səhv atırıq. Ədə, belədir, sən də mənə güllələ, sətə. Gülləli odur. Siz birbirinizi gülləliyin, siz görəm. Kefələ, kefələ. Siz görürəm, qarşılıqlı elə şeylər xoşdursunuz. Yox, ye məni, güllələ məni. Ye məni, tete. Bu nədir, magnum, defibrillator. Yenə tapancalar getdi. O şeydir, adam dirildir, kimsə ölsə onu tok vurub dirildəsin. Aa, düz deyirəm, bu dirildir. Məndə də defibrillator. Bəlkə gələsiz. Defibrillator. Amma gəldik, də gəldik. Buralarda ölmüşdü elə, deyəsən. Bir az qabaqda öldük. Kimin üstünə qustu? Ay, jockey, jockey, jockey. Babamla bax, məndən başqa hamcı. Tete, bağışlı yenə sən güllələdim, amma qəstər yox. Bəs gündə gülləliyirik, gülləliyirik də mən güllələdim, kef edin. Ədə gülləliyini gülləliyirsiniz də olan şey. Ay, güllə qutarır. Amma bura labirintdir nədir? Qorxdu mi? Amma bura labirintdir, deyəsən. Sən bayaq dedin, nə içi sevdim? Başqa yerlərdə həminiz durun. İndi nətər eləyə ona görəsən, hə? Amma indi sıxlıqda yoxdur, indi sıxlıqda alın bura, heç onu qəbul edirəm. İndi mənə də kimsə belimdən qoydu. Ay bilə, gözüm qaraldı, ay bilə, başım fırlandı. Kravatdan riski duranda məndə də belədir, bax. Uy bilə, nə qəşək. Biz niyə ora getməyə vəzini yuxarı çıxdıq? Amma bura çıxmalıydıq da, düz gəldik. Ay da, indi don yerdim, bax, burada, ay bilə, ən çox olan buradadır. Donmayacaq, burada gələcək. Yetim, bilsən nə var, güllə azdır, ən çox da indi buradadır. Qaqan ölmüyür. O, bəyəxki xərtənin keşi deyə yüklənən, ona görə öyə oldu. Ədəvay da tətəsən, qabaqda ged onu sazdır. Qrafikaya görə olsa da, dən şaşırmaram. Roşeli, Roşeli kinoya apardılar, Roşeli kinoya apardılar. Sən aparacaq.
Ata, hardasa hiss edirəm ki tank var. Dilqəm var. Oy belə yox, tank var məncə. Nəsə çox sakitçilikdir atağa. Burada ölmüşdük keçən dəfə. Mən bir şey başlamadım. O random gəlir. Atağa nəsə sakitçilik. Bir dənə gülləlməyin, bir dənə gülləlməyin. Saxlayın gülləyinizi. Qoy öldürsünə, qoy öldürsün. Roşel öldür. Ay Roşel. Roşel. Bot. Defibrillator yəni öləndə işlətməli lazımdır, yoxsa hə, təmizləşə çıxanda. Yaxşı, qoru, ay belə yaxşı yerdir. Papadani. A, qoruyun indi mən qoruyum. Yaxın döyüş saldı mənə. Amma pilesosu kim yandırdı? Ona səs axı arxa fonda. Bəlkə mənəm. Hə? Amma elə bil pilesos yandırmısan orada. Mən? Nə bilim arxa fonda. Gözdə görmək tüpürəm. Tüpürən hara rədd oldu? Bir dənə dəqiq bax gör hələ bəlkə mənəm oradan. Bəlkə də kompüterə səsdir. Bəlkə biraz yavaşlayaq. Ola bilər kompüterin səsdir, ona oxşadı. Xəcə kompüter sakitdir bizə gəl. Kompüter bölümünün sakitdir. Gəl davam elə, ola bilər. Oyunun içindədir yəqin ola bilər. Oy nə piksel. Ay gözü görüm hara getdi siz, mən itmişəm. Azmışam bilə. Amma bu friendly fire olmuyor da bu oyunda. Nova yenə mamur. Pardon da arada bir iki dənə güllə qaçır. Sən nə var? Elə deyirsən. Amma pretelin yenə mamur. Sən elə qəsd eləmədin, sən üstünə qaçırdın arın. Abi, sən bir şey deyim, deyirsən oyunun teması elə ondadır ki, şeydir, filmimizi vuraq arada bir. Amma mən şəxsən pretelim nöqtə deyildi. Yəni nöqtə pretel öyrənmişəm oyunlarda, öyrəşmişəm. Yox, mən laboratoriyada vaxtında gəldim. Hə, qız apardı, qaldırın. O qutaram yerə. Qutara qapasın. Hə, vurdum, gəl. Gəl çıx qutar da tupoy. Roşel. Az gir içəri. Vəsə qutardıq birinci xəritəni, atağa. Üçüncü yerdə mənəm. Zarajonluq. I don't want to explain myself. Tankı ən azı bu mən qoymuşam, blət. Bütün oyunum qılıçdan ki. Gözlümlə.